Rusiyanın paytaxtı Moskvada hərbi parad keçirilib. Parad 1941-ci il noyabrın 7-sində keçirilmiş əfsanəvi paradın 73-cü il dönümü münasibəti ilə təşkil olunub. Rusiya 24 telekanalının məlumatına görə Kreml divarları yaxınlığında həmin illərin hərbi geyimində olan parad iştirakçıları yürüyüş ediblər. Yürüyüşdə təxminən 6000 insan iştirak edib. Meydanda keçirilən paradda tamaşaçılar böyük vətən müharibəsindən tutmuş Moskvanın müdafiəsinə və Reyxstagın alınmasına həsr olunmuş epizodların rekonstruksiyasını görüblər. İlk dəfə eksponat qismində İ-153 və MiG-3 təyyarələri də meydana çıxarılıb. Daha sonra Qızıl Meydanda böyük vətən müharibəsi dövrlərinin əfsanəvi texnikaları görünür. Zirehli texnika, məşhur Katyusha Grad sistemləri və ən şanlı Sovet tankı olan T-34 tankları tamaşaçıların qarşısından keçib. Paradın şərəf tribunasında isə 1941-ci ilin əfsanəvi paradının iştirakçısı olmuş 28 nəfər əyləşib. Bütün hərbi texnika bugün Moskva vaxtı ilə saat 21:00-a kimi Qızıl Meydanda qalacaq. Bununla da Moskva sakinləri qələbəni gətirən silahları yaxından görə biləcəklər.